mikrofonu verin, çizsem sücretə. Azad'a verin zəhmət olmasa. Azad götür. Bak, bu məsələni mən 3 gün anons elədim. Ama istəyirəm danışım, soruşurlar. Mənə də yazdılar ki, Hamid bəy bizim də başımıza gəlib. Azad alimenti barterindən əvəzlədiyini deyir. Xanımın adı nədir? Aysel. Aysel xanım indi xətti olacaq. Və bu cür hallarda necə sübut eləmək olur ki? Evi verib, indi... Evi verib, indi... Çox çətin sübut eləmək. İndi qoşulacaq, mən barter adında ifadə mənə o çatmadı. Yox. Əvəzədə. Əvəzləmə. Sizin şəxsi eviniz idi mi? Bəli, bəli. Yoldaşınla bir yerdə yaşananda mı almışdınız evi? Yoldaşımla bir yerde olandan sonra almayayım, tikmişim evi. Almayayım, tikmişsiniz de. Bir yerde yaşayarken mi tikmişsiniz evi? Bu kadının seninle beraber o eve hüququ var. Vardı ve kalmakta da devam edir. 3 il yetmiyor. Öz payımı bağışlayıp. Yok, evin senedi var idi ki. Evin torpağı çıxarışı var idi. Yani, torpağın çıxarışı. Torpağın çıxarışı var. Kifayetti. 2006'da əsgər gələndən sonra belediyeden pay torpağı aldım. Evi harada tikmişsən? Kubar oyunu Ağbil kəndində. Yox, başa düşmədim. Bələdiyyə torpağında. Bələdiyyə torpağı, mənə verilən 800 torpağı. 2006-2007-də bələdiyyə torpaqlarına çıxarılış verildi, doğrudur. Çıxarılışın da var, evdə tikmişsən, xanımla bir yerdə yaşayarkən. Bəli, 2008-də aylı qurdum, 2012-də ev tikdim, 2014-cü ildə torpağın çıxarılışını aldım. Bir dəqiqə, torpaq kimin adına, bir dəqiqə mənə deyim. Əvvəl mənim adında olur. Niyə nədir, getdim bağış Fayda, ha. Seyləsin. Bağışlama eləməyib, yox. Aliment çünki bağışlama üçün sənəd olmayıb. Aliment üçün əvəzinə evi versin, biz alimentdə imtihar edirik. Harada yazıldı bu rəsmiyyət? Məhkəmənin qətnaməsinin qərarında var mı bu söz? Xeyr, xeyr. İcra məmuru qeyd edilib mi oradakı? Xeyr, xeyr. Orada problem bilirsiniz əmir nədədir? Problem ondadır ki, bax, ata övladına ev verə bilər. Qanun verici deyir ki, bunu alimentə uşağın gündəli yeməyinə qatmaq olmaz. O yalnız o razılaşma ilə ola bilər ki... Məhkəmə qaydasında. Bəli, mən sənə, lab qrup hesablayaq da, bu ön 200 manatdır, 5 ilə elir 20 min, gəl sənə 30 min ev verin, məndən əl çək. Bu yoxdursa, atadı oğlunu qoy verin. Soruşacaq, Aysel, hər vaxtın xeyir olsun. Ha, çox üzr istəyirəm, böyle bilər də evi. Aysel Azadın keçmiş həyat yoldaşıdır yeri gəlmişkən. Aysel, çox vaxt ayırmayacağım bu məsələyə, amma sadəcə tamaşaçılarımız arasında da belə bir problemlə üzləşənlər var. Azad deyir, aliment əvəzi evi verdim, indi məndən aliment istəyir. Xeyr, xeyr, Amir müəllim, o yalan danışır, o şəxs, sizi böhtancıdır. O alimentdən yayınmaqdan yoxdur, Amir müəllim. Bu vaxta kimi çox saxtakarlıqlara əl atıdır, çox. Xanım, torpaq kimin adına idi siz boşananda? Torpaq, həyat yoldaşının adına. Nə? Həyat yoldaşının adına. Aysel, onu sizə necə verib o torpaq ümumiyyətlə, o sənətli torpaq sizə necə verib? Bir gün yaşında əldə olunub. Yox, xanım, ev tikmədən danışmayın. O torpağın sənədi ilə olub da hər bir şey. O torpağı sizin adınıza necə keçirdiblər, ümumiyyətlə sizə necə verib o? Atasına verib. Necə yəni, necə verim? O mənə satıb. O dedi ki... Satıb? Alqı-satqı eləmişsiniz, xanım. Ay xanım, bir dəqiqə, alqı-satqı eləmişsiniz. Qağım əllimdə səndən danışan, Aysel. Harada alqı-satqı eləmişsiniz? Biz atan xidməti, nəfə iş bilməsin. Aysel, nə qədər pul ödədiniz o torpağa görə alqı-satqı eləyəndə? Necə? Alqı-satqı eləyəndə nə qədər pul ödədiniz? Orada yazdır axı, filan kəs aldı. 2500 manat. 2500 manat verdiniz elə, veribsiniz. Deyil, Allahın da olsun. Mənə evə deyildi ki, alqı-satqı sənədi qeyd oldu. Atağı da alalım. Bir dəqiqə, alqı-satqı sənədini bizə təqdim eləyə bilərsiniz verilişə, ya surətini bir nəfərlə göndərə bilərsiniz. WhatsApp-a çəksin az. Ya da WhatsApp-a çəksin. Bəli, WhatsApp-a da çəksin də baxa bilərəm. Göndər, Aysel, onu göndər verilişdən sonra danışacağım səninlə. Əgər o çıxsa azad, mən necə mədə? Amin müəllim, atağı öz aralarında notarusda, atasının imzasını şəkildir. Aysel, sən... Bir dəqiqə, bu kişinin əvəzini atası iştirak edib, onu da belə... Bəli, bəli, itibarnamə verirsə də, qulaq az, azad. Əgər kişi itibarnamə verirsənsə, sənin adından evi satır da, torpağı da satır, nə istəsə eləyir. O da öz atası ilə bunu eləyir. Atağı öz aralığında 2500 müqabilə. Təbii ki, bu uzun uzadı bir prosesdir. Təsdiq edir mi bunu, üzr istəyəm. Aytan xanım. Aysel. Aysel xanım, siz deməli həyat yoldaşınız keçmiş, etibarnamə verib atavıza, o da onun adından sizdən alqı-satqı eləyib, asanat qıdmətdə, düzdür? Bəli, bəli. Hə, bəs elə deyin də. Bura bax, bəs sonra kim verdi azada? Mən vermişəm alqada 2500-də. Necə sübut eləyə bilərsən bunu? Yox, yox, bir dəqiqə, o bank vasitəsində. O da məhkəməsində. Bank hesabı açılmaq. Necə sübut eləyə bilər Aysel? Yox, yox, bank hesabı açılıb Məhz adına da pulu köçürtməliyiz. Xeyr, xeyr. Tağım əlim, mən orada da qeyd elədim.
Dedilər ki, 5000 manatdan... Düzdür, bəy, elə çöndüm onu dedim ki, bayaq çöndüm onu dedim ki, 5000-ə qədər olanlarda bəli. Aysel, diqqətlə qulaq as. Aysel, etibarnamə sənin atana veribsə də o azad. Və burada o, onun etibarından sui-istifadə edərək sənə alqı-satqı edibsə, burada heç bir puldan söhbət gedə bilməz. Və bununla da bağlı məhkəmədə iddia qaldırıb, mülki məcəllərinin onun iddialarına əsasən... Mən şəxsən neçə dəfə iddia qaldırıb, elə alqı-satqıları ləğv elətdirmişəm. Bəli, ləğv elətdirə bilərsən. Çünki onun atası pulu sizə verməliydi. Verməyibsə, deməli adımızdan... Bu söhbətlə bağlı məhkəmədə... Bu bir əlimlə vermişəm ona. Bu bir ikinci var, sənin əlinə vermək. Qardaş, bəlkə kimsə... Bəlkə sübutu var bəlkə əlində. Ay, ondan danışmıram. Ay, bala, bəlkə adam video çəkib. Ay, sən sübutun var. Sənət var əlində, video nə inəyir? Pul verəndə sübutun var əlində. Ay, qardaş, yoxdur, onu soruşmuyor. Mənim sübutun əlimdəki sənədlərimdir. Ay, deyirəm, sənədi var əlində, işin yoxdur, qulaq az. Bəlkə, ay xanım, ay sən xanım. Ay, bəlkə, sakitim. Bəlkə 250 min niyevi ki, 2500-ə satmışam. Məhkəmə o şeyə baxır, ha. Baxır, hesablayırlar ekspertizə, görür ki, bunun 250 min qiyməti var. Tağım əllim, bir də ki... Siz 2500-ə zamanı alladıb oradan məli... Tağım əllim, bir də ki, ataya verilən etibarnamədə niyə məhz ev qızına satılır? Bunun hamısı məqsədlidir. Çox mühüm məqamlar, duvarım aydəndirdiyinizə sevindim. Bir...